Amerika Birleşmiş Devletleri Prezidenti Joe Biden, Cənubi Karolinada Demokratlar Partiyasının şam yeməyi zamanı özüylə ex-prezident Donald Trump'ı səhv salıb. O, Amerika Birleşmiş Devletlerinin keçmiş liderini hazırki prezident kimi qələmə verib. Let me tell you who else is noticing that. Donald Trump, sitting president. Biz tezliklə Amerika Birleşmiş Devletleri istehlakçılarının iqtisadiyyata real inamı bərpa edəcəyinə dair real sübutlar görəcəyik. Bunu daha kimin görəcəyini bilirsiniz. Donald Trump, o iqtisadiyyatın bu il çöhməsini istədiyini deyib. Hazırki prezident, Tanrı məni bağışlasın, deyə Biden qeyd edib. Bundan sonra Amerika Birleşmiş Devletleri lideri yenidən Trump'ı keçmiş prezident adlandırmağa başlayıb. How can anyone, especially a former president,